Sabri müəllim, daranda qonşu qonşunun üstünə qaçar. Məsələn, duza gələr, çörəyə gələr. Evimə 10 adam gəlib, stol yoxdur stola. Gözəl hal. Aha. Bəs nəyi vermək olmaz qonşuya? Qonşuya üzr istəyirəm sözümə görə. Ailənin sirrin, ailənin qayda qanunu vermək olmaz. Qalan hər şey qurbandır qonşuya. Amma ailənin sirri qonşu bilməməlidir. Olmaz, heç kim bilməməlidir. Gözəl sualdır. Sabir müəllim, hansı halda valideyn övladını bağışlamır? Valideyn övladını o vaxt bağışlamır ki, ona evladlıq eləmir. Ona əzab verir, ona baş ağrısı olur, ona ləkə olur. Onun adını biabır edir, onun adını alçaldır. Onda valideyn deyir, kaş sən olan günə daş düşərdi ki, mənim evladım olmazdı. Bu anda bağışlamır. Atanın qarışı tez keçir, yoxsa ananın qarışı? Atanın qarışı. Ananın qarışı niyə tutmur evladı? Süt kəsir. Ha, qadaxsın alım, hə. Anan nə qədər qarış eləsə, istər-istəməz ürəyində onu yer saxlayır, olmaz balası. Heç qarış etmişsinizmi, düzün deyin ama? Etməmişəm, yox. Heç. Vallahi, heç kimə. Hamıya mən gözəl günü arzu eləmişəm. Ona görə də mən çox istəyirlər, zavur dostum, səbəb var. Sabir müəllim, evin pulunu kimdə olmalıdır? Kişidə yoxsa xanımda? Evin pulu kişi gətirməlidir, xanımda olmalıdır. Niyə görə? Çünki kişi də çox olsa, kişi getdi, xərcləyəcək. Evdə pul qalmayacaq. Amma gələndə xanıma verir ki, yəni bir şey saxlasın. Bəli.